Mən təklif eləyirəm ki, vətəndaşlarımız bu düşdüyü vəziyyətə biganə qalmamalıdır. Vətəndaşın iradəsi ortada olmalıdır. 2019-cu ilin 19 yanvarında keçirilən mitingin kütləviliyi hakimiyyətə 3 milyard yarım manata başa gəldi. Milli Şuranın sədri Profesör Cəmil Həsənli bunu Kanal 13-ə müsahibəsi zamanı deyib, millət iradəsi ortada olmalıdır. Müxalifət olaraq mitinglərin təşkilinə hər zaman hazır olduqlarını deyən Milli Şura sədri onu da əlavə edib ki, bu etirazların effektli olması üçün millət meydanlarda olmalıdır. Mən məcburam yenə o deməli nümuniyə qayıdım ki, bax, 19-cu ilin 19 yanvarında keçirilən mitingin kütləviliyi bu hakimiyyətə 3 milyard yarım manata başa gəldi. İllər boyu vətəndaşa vermədiyin verdi və ondan sonra da miting və nümayişləri qadağan elədi. Kütləvi etirazlar olmalıdır. İnsanlar öz haqlarını tələb eləməlidirlər. Yəni, öz haqqın tələb eləməlidir ki, niyə qonşu dövlətlərlə müqayisədə Azərbaycanda tibbi sığorta sistemi işləmir? Məsələn, Gürcüstanda işləyir, Ermənistanda işləyir, Rusiyada işləyir, mən elə Türkiyəni, İranı demirəm. Niyə Azərbaycanda bu işləmir? Niyə Azərbaycan vətəndaşları o deməli dərman preparatların bu qədər baha qiymətə almalıdırlar, halbuki o sığortanın içərisində olmalıdır. Məsələn, sığorta sistemi niyə işləmir? İndi bugünün vacib məsələsidir. Niyə Azərbaycan vətəndaşları öz övladları üçün uşaq pulu ala bilmirlər? Niyə Azərbaycan qazilərinin müharibədə yara almış adamlara bu qədər laqeyd münasibət olmalıdır. Adam gedib bədəninin bir hissəsini itirib, onun kəsilmiş ayağın xətkeşlə ölçürlər ki, bu 5 santimetr, məsələn, yuxarıdan kəsilsəydi, sən filan qrup alacaqdın, 5 santimetr aşağıdan kəsilib, sən o qrupa düşə bilmirsən. O 5 santimetr nəyi dəyişir? Adam iş qabiliyyətin itiribdir. Bilirsən, haradasa belə bilirsən, sanki o 44 günlük müharibədə böyük qələbəsinə görə bu xalqdan intiqam alırlar. Yəni, bunu etmək mi olar? Bu boyda döyüş yolu keçmiş insanlara münasibətdə belə münasibəti nəylə izah etmək olar? Demək olar ki, hər həftə biz eşidirik ki, haradasa hansısa qazı özünə od vurub yandırıb, ya intihar eləyib, nə ilə bağlıdır? Adam gedib vuruşub, sən nahaqla onun qan pulunu vermirsən. Yəni, bunun adı nədir? Yəni, bunu siz eşidirsiniz, mən eşidirəm, adi Azərbaycan vətəndaşı eşidir. Bunu İlham Əliyev eşitmir ki, gedib cəbhədə can qoyan, sinəsin vətən uğrunda külliyə sipər eləyən oğullar qampullarını ala bilmirlər. Bu necə ola bilər bu? Ona görə də bilirsən, vətəndaşlarımız dəyişiklik istəyirlərsə, vətəndaşlarımız sosial vəziyyətinin yaxşılaşmağını istəyirlərsə, onların iradəsi ortada olmalıdır, millətin iradəsi ortada olmalıdır. Mən demirəm, onlar gəlsinlər ki, müxalifətdən önə keçsinlər. Yox, amma müxalifət olaraq, məsələn, biz Milli Şura, Azərbaycan Xalq Cəbhəsi Partiyası, digər qurumlar bu etiraz hərəkatının təşkilidir, idarə edilməsidir, bunları biz etməyə hazırıq. Amma bu, o zaman effekt verəcək ki, millətin iradəsi ortada olmuş olsun. Oturub gözləmək olmaz ki, bu şeyləri sizin əvəzində kimlərsə edəcək. Dəyişiklik etməyin yolu milli iradənin ortada və daha dəqiq meydanlarda olmasından keçir.